Ceyhun bəy, yeni normalardan danışırıq və bu normalara əsasən yaşayış binasının zirzəmisi birinci və ikinci mərtəbələrində kimyəvi, digər məmulatların ixtisaslaşdırılmış satış mağazalarının, balıq mağazalarının, eləcə də oturacaqlarının sayı 50-dən yuxarı olan restoranların fəaliyyətinə icazə verilməyəcək. Biz artıq bununla bağlı bir reportaj da təqdim etdik. Şəhər sakinləri də öz fikirlərini bölüşdülər. Amma bu cür obyektlərin fəaliyyət göstərdiyi yaşayış binaları kifayət qədər çoxdur. Deyərdim ki, əksər yaşayış binalarının birinci mərtəbəsi artıq bu obyektlərlə, bu obyektlərin fəaliyyəti ilə zəbt olunub, belə deyək. Siz necə fikirləşirsiniz? İndi bu tətbiq ediləcək yeniliklər sözü gedən obyekt sahiblərinin fəaliyyətinə öz təsirlərini necə, hansı formada göstərəcək? Bəli, siz tamamilə doğrudursunuz. Belə bir qanun layihəsi hazırlanıb. Yəqin ki, 2023-cü ildən öz qüvvəsini tapacaq. Bütün yeni tikilmiş binaların altında, yaşayış binalarının altında olan obyektlər normativə uyğun olaraq dövlət tərəfindən, bütün normativlərə uyğun olaraq dövlət tərəfindən icazə ilə olmalıdır. Məsəl üçün, tibb müəssisələri açılarkən, hətta belə stomatoloji klinika, biz əksər binaların altında bunu şahid oluruq, görürük stomatoloji klinikalar, diş klinikası. Bütün Səhiyyə Nazirliyi tərəfindən uyğun qaydalara uyğun, bütün qaydalara uyğun olaraq icazə alınmalıdır. Hətta bəzi klinikalar, stomatoloji klinikalarda, başqa bir klinikalarda ultrazvukovoy aparatlar var. Bu, yaşayış binalarında əlbəttə bütün sakinlərə pis təsir göstərir. Bunun üçün zirzəmilər olmalıdır. Həmən zirzəmilər normativə uyğun olmalıdır. Normativ qaydalarına hamı riayət eləməlidir. Bax, belə, yaşayış binalarının altında bütün normativlərə uyğun olaraq qanunla tənzimlənməlidir. Ceyhun bəy, maraqlıdır ki, indi həmin o normativlərə uyğun gəlməyən müəssisələrin aqibəti necə olacaq və bununla yanaşı sualın digər hissəsi bundan ibarətdir ki, indi ortada sosial şəbəkələrdə də müxtəlif mövzular aparılır, elə onlardan biri də elə bu məsələdir. Ola bilərmi ki, bu dəyişikliklərdən sonra yaşayış binalarının fəaliyyətinə qadağa qoyulan bu obyektlər bir ərazidə cəmləşsin deyənlər də var. Bu iki məsələyə sizin fikriniz? Bəli, tamamilə doğru buyurdunuz. Bu məsələ bir yerdə də cəmləşə bilər. Bunun üçün müəyyən ərazilər olmalıdır. Bakı şəhərində, hətta Azərbaycan Respublikasının ərazisində bütün qaydalara, dövlət tərəfindən qoyulan normativlərə uyğun hamı riayət eləməlidir. Çünki qoyulan qayda qanunlara hamı aiddir, amma ona riayət eləməlidir. Bu qədər. Ceyhun bəy, ən maraqlı məsələ odur ki, biz əlbəttə yeniliklərdən danışırıq, müsbət, mənfi tərəfləri də ola bilər, amma əsas məsələ bunun icra mexanizmidir yəqin ki. Çox vaxt verilir belə qərarlar, dəyişikliklər edilir, amma reallığa gələndə icra məsələsi sual altına düşür. Yəni, nəzarət demək olar ki, həyata keçirilə bilmir bu və ya digər səbəblərdən. Bu dəyişikliklərin işləkliyi üçün siz necə fikirləşirsiniz? Nəzarət mexanizmi necə qurulmalıdır? Bəli, nəzarət mexanizmi dövlət tərəfindən qurulmalıdır. Müəyyən icra hakimiyyəti tərəfindən qurulmalıdır. Bütün qoyulan qanunlar, bütün qoyulan normativlərə hamı riayət eləməlidir. Bütün yeni tikilmiş binaların altında olan obyektlər icra hakimiyyəti tərəfindən verilən icazələrə uyğun olmalıdır. Hətta kirayə verən obyekt sahibləri öz verdiyi icra insanlarına müraciət eləməlidir ki, bütün qoyulan normativlərə hamı riayət eləməlidir. Qoyulan qayda qanunlara riayət eləmək lazımdır. Aydın da ümid eləyək ki, bu məlumatlandırma, yəni sadəcə məlumatlandırma öz nəticəsini verər və biz qısa zamanda həm şəhərin gözəlliyi baxımından, eyni zamanda əhalinin və bina sakinlərinin təhlükəsiz, rahat yaşaması baxımından bu qərar işlək halda, belə deyək, tətbiq edilər. Biz sizə təşəkkür edirik. Çox sağ olun, Ceyhun bəy.